Salam, biologiya dərsinə xoş gəldiniz. Bu gün biz orqanizmlərdə çoxalmadan danışacağıq. Cinsi və qeyri-cinsi, cinsi çoxalmanın formaları, eyni zamanda bitkilərdə çoxalmadan danışacağıq. Buyurun, başlayaq. Biz bilirik ki, çoxalma iki cür baş verir: qeyri-cinsi və cinsi çoxalma. Qeyri-cinsi çoxalmada bir valideynin iştirakı ilə və yaxud da ki, qametlər əmələ gəlmədən, baxırıq ki, sürətli çoxalma üsuludur, cinsi çoxalmadan fərqli olaraq dişi və erkək cinsiyyət hüceyrələri yaranmır, mayalanma getmir, əksər yeni nəslə müxtəliflik nəzərə çarpmır, bilir ki, valideynin mutasiya baş vermirsə, valideynlə oxşar olur, təkamülü əhəmiyyəti azdır, fərdlər dəyişkən ətraf mühit amillərinə davamsızdır. Stabilləşdirici seçmənin rolunu qeyri-cinsi çoxalma möhkəmləndirir. Qeyri-cinsi çoxalmanın hansı formaları var? İkiyə bölünmə, sport, murcuqlanma, fragmentasiya, şizogoniya və vegetativ üsulma. Cinsi isə iki qat mayalama, partenogenez, iki cinsi hüceyrənin iştirakı ilə və yaxud da ki, mayalanma üsulu ilə. İkiyə bölünmə üsulu ilə əsasən çoxalan canlılar, bakteriyalar, sianobakteriyalar, İbtidai bir hüceyrəli heyvanlardan adi əməb istənilən istiqamətdə ikiyə bölünür. Yaşıl evqlena uzunluğuna istiqamətdə bilir ki, ikiyə bölünür. İnfuzor tərlik isə eninə istiqamətdə ikiyə bölünərək çoxalır. İnfuzor tərlik bilir ki, eyni zamanda onda konyugasiyada, cinsi prosesdə müşahidə olunur və bir sutqadan bir, iki yeni fərd əmələ gətirir. Daha doğrusu, bu qeyri-cinsi çoxalmasıdır. Konyugasiyada isə infuzor tərlikdə neçə fərd cinsi prosesə daxil olursa, konyugasiyaya daxil olursa, o qədər də fərd meydana gəlir. Məsələn, 8 fərd konyugasiyaya daxil olubsa, nəticədə elə 8 yeni fərd meydana gəlmiş olur. Bakteriyalar isə bilir ki, hər 20 və ya 30 dəqiqədən bir bölünürlər. Əgər minimum zaman ərzində, maksimum sürətlə və yaxud da ki, maksimum fərd sayı alınıb deyilirsə 20 dəqiqə, əgər maksimum zaman ərzində və yaxud minimum say alınıbsa, minimum deməli, sürət baş veribsə, sürətlə gedibsə proses, deməli 30 dəqiqədən istifadə olunur. Son testlərdə 20 dəqiqədən istifadə olunur. Biz bilirik ki, bakteriya məsələlərində NT bərabərdir, N0 vurulsun 2 üstü N düsturundan istifadə olunur. Burada NT əmələ gələn bakteriya sayı, N0 başlanğıc bakteriya sayı, kiçik N isə nəsil sayını göstərir. Kiçik N-in düsturu var, T bölünsün 20 və ya 30, adətən dediyim kimi son illər elə 20-dən istifadə olunur. T isə zamandır, məsələn bizə desin ki, məsələn, 2 başlanğıc bakteriya, N0-ımız 2-dir. Məsələn, 1 saat ərzində, T bərabərdir 1 saat ərzində. Burada aşağıda 20 dəqiqə olduğuna görə biz 1 saatı elə dəqiqəyə çevirəcəyik, 60 dəqiqə. 1 saat ərzində neçə fərd əmələ gətirmişdir və ya neçə nəsil əmələ gəlmişdir. Nəsli tapmaq üçün kiçik N bərabər T zaman bölünsün 20. Burada T 60-dır. 60-ı biz 20-yə böləcəyik və 3 alındı. Deməli, nəsil 3-dür. Əmələ gələn bakteriya sayı isə NT bərabərdir. Başlanğıcımız 2-dir. Vurulsun 2 üstü 3. Buradakı düsturun yerinə qoydum. 2 üstü 3, 8-dir. 2-yə vuranda oldu 16. Və yaxud da ki, bunu başqa üsulla da gedə bilərik. Eyni zamanda, deməli, 2 bakteriyanı biz 1 saatin içində 3 dənə 20 var bilirik. Bunu 3 dəfə böləyik. Deməli, 20 dəqiqədən bir oldu 4, 20 dəqiqədən sonra oldu 8, 20 dəqiqədən sonra oldu 16. Yenə eyni nəticəyə gəlmiş olduq. Nəsil sayı 1-ci nəsil, 2-ci və 3-cü nəsil. Bu şəkildə də tapa bilərik. İnfuzor tərliyin çoxalmasında da eyni düsturu istifadə edə bilərik. Sadəcə olaraq düsturumuzda NT bərabər yenə N0 vur 2 üstü kiçik N-ə, kiçik N bərabər T bölünsün 20 deyil, 1 sutqa yazacaq. Burada məsələn T-nin yerində 4 olsa elə avtomatik N 4-ü 1-ə böləndə elə 4 olmuş olacaq. Belə. Davam eləyək.
Vegetativ çoxalma əsasən bitkilər bilirik ki, bu üsulla çoxalır. Göbələklər, bəzi göbələklər, şibyələr və bəzi heyvanlar vegetativ üsulla çoxalır, yəni bədən hissələri ilə. Heyvanlarda bədən hissələri ilə çoxalmaya eyni zamanda fragmentasiya da deyirik ki, məsələn 9-cu sinif kitabında bunlara misallar var. Süngərlər, bağırsaq boşluqlar, yastı qurdlar, planarilər, dərsi tikanlılarda fragmentasiya müşahidə olunur. Bilirik ki, onlarda bədən hissəsi qoparsa, həmin hissədən yeni orqanizm inkişaf edə bilər. Məsələn, bağırsaq boşluqlarda, eyni zamanda yastı qurdlarda. Məsələn, belə bir sual YouTube-da paylaşmışdım ki, canlının inkişaf səviyyəsi artdıqca həmin canlılarda regenerasiya qabiliyyəti və yaxud da regenerasiyanın növlərinin arasında münasibət necədir? Tərs mütənasibdir, çünki məsələn düşünün ki, bu belə deyək də, süngərdir, bağırsaq boşluqludur, yastı qurdu. Bunlarda orqanizm səviyyədə regenerasiya var. Yəni ki, özünü bərpa, yeni orqanizm meydana gələ bilir. Sonra isə canlının quruluş səviyyəsi yüksəldikcə orqanizm səviyyədə deyil, orqan səviyyədə regenerasiya olur, amma ki ali məməlilərdə artıq quşlarda baxırıq ki, toxumaların regenerasiyası var. Ona görə də deməli tərs mütənasib olacaq. Aha, tumurcuqlanma ilə çoxalma maya göbələyi, bağırsaq boşluqlular, süngərlərdə müşahidə olunur. Sporla çoxalma bir iki yosun, mamır, qıcı kimlər və göbələklərdə müşahidə olunur. Şizagoniya isə koksid kimlərdə, malyariya parazitində müşahidə olunur. Koksid, bunlarda bilirik ki, bir hüceyrədən çoxlu hüceyrələr meydana gəlir. İkiyə bölümədə bir hüceyrə sadəcə iki yeni hüceyrə əmələ gətirirdi. Şizagoniyada isə bir hüceyrədən çoxlu hüceyrələr meydana gəlir. Cinsi çoxalma qeyri-cinsidən fərqli olaraq erkək və dişi qamitlərin iştirakı ilə gedir. Burada iki valideyn iştirak edir, bəzən də bir valideyn, amma hermafrodit valideyn iştirak edəcək. Bilirsiniz ki, elə canlılar var ki, həmin canlılarda həm dişi, həm erkək qamitlərə, orqanlara rast gəlinir. Bəzən bunlar hermafrodit olsa da çarpaz mayalanır, məsələn, soxulcan kimi, göl ilbizi kimi. Bəzən isə öz-özünü mayalandırır, məsələn, öküz soliteri, qaraciyər sorucusu kimi. Qamitlər heyvanlarda meyoz bölünmə yolu ilə, bitkilərdə isə həm meyoz, həm mitozla əmələ gəlir. Biz indi buna baxacaq. Zigot yaranır, yəni mayalanma prosesi gedir. Deməli, cinsi çoxalma üçün xarakterik xüsusiyyətlərdən biri də mayalanmanın getməsidir. Təkamülə səbəb olur. Alınan fərqlər ətraf müdamilərinə daha davamlı olur, qeyri-cinsidən fərqli olaraq və yavaş gedən prosesdir. Qamet tipləri, meyoz bölümə nəticəsində əmələ gələn qametlər, izoqamiya, burada bilirik ki, qametlər qamçılı və eyni ölçülüdür. Məsələn, xlamidomonada yosununda, ulotrix yosununu misal göstərə bilərik. Anizoqamiyada qametlər oxşar quruluşludur, lakin müxtəlif ölçülüdürlər. Oqamiyada isə məməlilərdəki kimi qametlər, erkək qametlər kiçik və qamçılı, dişi qametləri isə iri və qamçısız olur. Cinsi çoxalmanın formaları partenogenez, partenos qız, genezis doğulma deməkdir. Bilirik ki, burada mayalanmamış yumurta hüceyrə yeni orqanizmə başlanğıc verir. Bal arılarında, dafniyalarda, mənənələrdə bunu müşahidə edilir. Bu, yenə 9-cu sinif kitabımızın məlumatıdır. Bilirik ki, partenogenezdə bəzən mitoz yolla əmələ gəlmiş hüceyrə yeni orqanizmə başlanğıc verə bilir və yaxud da ki, yumurta hüceyrə yönəlici cisimciklə birləşərək diploid xromosom dəstinə malik olur və yeni orqanizmə başlanğıc verir və yaxud da erkək bal arısında olduğu kimi mayalanmamış yumurta hüceyrə yeni orqanizmə başlanğıc verir və məsələn, erkək bal arısı haploid xromosom dəstinə malik olduğu üçün onun fenotipində xromosomdakı bütün genlərin əlamətləri üzə çıxacaq. Belə bir sual da YouTube-da paylaşmışdım ki, hansı orqanizmdə onda olan bütün genlər, onların kodlaşdırdığı əlamətlər üzə çıxacaq. Erkək bal arısı çünki haploid xromosom dəstinə malikdir və həmin xromosom üzərində olan bütün genlər üzə çıxmış olacaq onun əlamətləri daha doğrusu. Düzdür, məsələn, bəzi 10-cu sinif kitabımızda eyni zamanda bal arısında xromosomun sonradan ikiləşdiyi də yazılır. Belə, onu da qeyd edelim ki, bal arısının qametləri mitoz yolla əmələ gəlir, amma ki, dişi arıda isə, erkək arıda mitoz yolla qamet əmələ gəlir, dişidə isə meyoz yolla əmələ gəlir. Belə, konyugasiya bilir ki, birləşmə deməkdir, buna biz
Deməli, infuzor tərlikdə, eyni zamanda spirogira yosununda, mukor göbələyində müşahidə eləyə bilərik. İki orqanizm və yaxud hüceyrə arasında sitoplazmatik körpücük əmələ gəlir və informasiya mübadiləsi, orada bilir ki, xüsusi nüvələr iştirak edir ki, həmin nüvələr digər hüceyrəyə keçid eləyərək onun nüvəsi ilə birləşir və beləliklə orqanizmdə yenilənmə baş verir. Məsələn, dediyim kimi, infuzor tərlikdə neçə deməli infuzor daxil olursa çoxalmaya, konyugasiya prosesinə, o qədər də yenilənmiş infuzor tərlik meydana gələcək. Əvvəlki illərin model testlərində var idi belə sual. Məsələn, 8 dənə infuzor tərlik cinsi çox prosesə daxil olub, neçə dənə infuzor alınıb, elə 8 dənəyə götürürdü. Sonra həmin sualı DİM testinə də saldılar. Hermafroditizm isə bayaq danışdıq bundan, bir orqanizmdə hər iki cinsi orqanın və yaxud da ki, cinsi hüceyrələr meydana gəlməsidir ki, burada yenə misal göstərib soxulcanı, eyni zamanda göl ilbizinə deyə bilərik ki, mayalama çarpaz gedir, amma ki, qaraciyər sorucusu da öküz solitəridir, bunlarda isə mayalanma özü-özünü mayalandırır. Aha, cinsiyyət hüceyrələrinin əmələ gəlmə prosesi gametogenez 3 mərhələdə baş verir. Çoxalma, böyümə və yetişmə mərhələsi. Çoxalma mərhələsində mitoz bölünmə gedir. Önəmlidir bunlar. Və çoxalma mərhələsi cinsiyyət vəzlərinin başlanğıcında baş verir. Buna aid də DİM testində sual var. Böyümə mərhələsində əmələ gələn hüceyrələr intensiv olaraq böyüyür. Burada interfaza baş verir. Və yetişmə mərhələsində isə hüceyrə meyoz keçirir və bir hüceyrədən 4 yeni hüceyrə meydana gəlir. Burada da biz həmin mərhələləri görürük. Cinsiyyət vəzlərinin başlanğıcında olan böyümə mərhələsi, bölünmə daha doğrusu, burada mitoz bölünmə gedir bir hüceyrədən. 2 yeni hüceyrə meydana gəlir. Əmələ gəlmiş hüceyrələr 2C xromosom dəstinə malikdirlər. Həmin hüceyrələr böyümə mərhələsində interfaza keçirirlər və interfazada bilir ki, hüceyrə böyüyür. Çünki orada artıq RNT, zülallar, ATF və s. enerji hazırlanır və bu hüceyrə yeni bölüməyə hazırlaşır. Aha, və burada DNT interfazana baxdıq ki, keçən dərsdə interfazada deməli, sintetik mərhələdə DNT ikiləşdi. Ona görə xromatid sayı ikiləşibdir. Burada görürüz, bir xromatidlidir xromosomlar. DNT ikiləşdiyinə görə xromatid sayı avtomatik ikiləşmiş oldu. Burada 4D-də yaza bilərdik, DNT-ində qeyd eləyə bilərdik. Aha. Sonra keçdik yetişmə mərhələsinə. Burada bilirik ki, meyoz bölünmə baş verir. Meyoz bölünmədə meyoz deməli 1, deməli meyoz 1 nəticəsində əmələ gəlmiş hüceyrələr və meyoz 2 nəticəsində əmələ gəlmiş hüceyrələr. Dişi və erkəkdə hüceyrələrin əmələ gəlməsi fərqlidir. Spermatogeniz, spermatozoidin əmələ gəlməsi. Burada baxırıq ki, deməli crossing over prosesini görürük biz meyoz 1-də. Bundan sonra meyoz 2 prosesində isə eyni ölçülü 4 hüceyrə meydana gəldi. Bunlar 4 sutkadan sonra spermatozoidə çevrilir. Hər birisi mayalamada iştirak eləyə bilər normal halda. Amma ki, deməli dişidə oogenezdə isə yenə meyoz 1-in nəticəsində bir iri, bir kiçik hüceyrənin əmələ gəldiyini görürük. Birinci dərəcəli yönənci cisimcik adlanır bu. Meyoz 2-də isə yenə bir iri, həmin hüceyrə qamitdir, yumurta hüceyrədir. 3 isə kiçik hüceyrənin əmələ gəldiyini görürük. Bunlar isə ikinci dərəcəli yönəlici cisimciklərdir, mayalamada iştirak etməzlər. Deməli, biz baxırıq ki, yetişmə zonaya bir hüceyrə daxil olanda erkəklərdə 4 qamit meydana gəlir, amma dişilərdə isə bir hüceyrə yetişmə zonaya daxil olanda 1 qamit meydana gəlir, 3 dənə də yönəldici cisim meydana gəlir. Həmin keçdiyimiz hissəyə nümunədir. AB hüceyrələri haqqda hansı fikir doğrudur deyə DİM testindəndir bu sual. A meyoz 1, deməli baxın, bu hissə mitozdur ki, bölünmə mərhələsidir. İnterfazanı çox göstərməyiblər. Hüceyrə ucu görürsüz, böyüyüb artıq. Deməli interfaza keçiribdir. Və meyoz 1, bu da isə meyoz 2-dir. Meyoz 1 nəticəsində, meyoz 1-in sonunda bilirsiniz ki, xromosom dəsti N2C olur. Meyoz 2-nin xromosom dəsti isə NC olur. İndi baxaq görə bizdən nə istəyir? AB xromatid miqdarı bərabərdir. Baxdıq ki, A-da 2C-dir, B-də C-dir, deməli olmadı.
A, B mitoz, A meyozdan. Hər ikisi meyozdan əmələ gəlib. A meyoz 1, B meyoz 2-dir. Deməli, bu fikir səhv oldu. A, B-də DNT miqdarı bərabərdir. Deməli, burada DNT-nin miqdarı xromatit miqdarına bərabər olur. Ona görə də deməli, A-da 2-dir, B-də D-dir. Ona görə bu da olmadı. A, B-də xromosom miqdarı bərabərdir. Bəli, bu fikir doğrudur. Hər ikisində haploid sayda xromosom var. Deməli, doğru oldu. A mitoz, B meyoz. Bu da yanlış fikir oldu. Hər ikisi meyozuydu. Sonra tısbağada toxumluğun yetişmə zonasına 8 hüceyrə daxil olubsa, əmələ gələn qametlərin neçəsi X xromosomu daşıyar? Sürünənlərdə dişilər heterozigot, erkəklər isə homozigotdur. Deməli, cinsiyyəti müəyyən eləyən, yəni dünyaya gələcək balanın cinsiyyətini müəyyən eləyən ananın yumurtalarıdır. Bizdə isə insanlarda isə bilirik ki, dişi homozigotdur, erkək heterozigotdur. Ona görə də cinsiyyəti müəyyən eləyən atanın hüceyrələri olmuş olur. İndi bizə deyir ki, tısbağda 8 hüceyrə yetişmə zonaya daxil olur. Bir hüceyrədən bilirik ki, 4 qamet yaranır. Toxumluq deyirsə bilirik ki, burada deməli erkəklərdə əmələ gələn 4 hüceyrənin 4-ü də qametdir. Bir hüceyrədən 4 qamet meydana gəldisə, o zaman 8 hüceyrə daxil olub, 8-i 4-ü 32 dənə qamet meydana gəlmişdir və bizə deyir ki, əmələ gəlmiş qametlərin neçəsi X cinsiyyət xromosomu daşıyacaq. Bunlarda homozigotluq olduğuna görə hamısı, bütün hüceyrələr X daşıyacaq. Deməli, 32 hüceyrənin 32-si də X cinsi xromosomu daşıyacaq. Sonrakı sualda isə deyir ki, əmələ gəlmiş qametlərin neçəsi Y daşıyar? Erkəkdə Y yoxdur. Deməli, əmələ gəlmiş qametlərin heç biri Y daşımaz. Sıfır ədəd burada Y olacaq. Y dişiyə aid. Yumurta hüceyri Y daşıya bilər. Aha. Yumurta, ümumiyyətlə cinsiyyət hüceyrələrinin quruluşu, baxırıq ki, biz dişi hüceyrələr, baxdıq ki, baxır, yumurta hüceyrə daha iridir, erkək hüceyrə kiçikdir və hərəkətlidir. Yumurta hüceyrədə bilirik ki, üstdən bəzi canlılarda yumurta üstünə sərt qabıq olur. Quşlarda, sürünənlərdə, itməməlilərdə sərt qabıq olur və qabığın altında, qabıq altı pərdəyə rast gəlirik. Yumurta ağız zülalı, albumin zülalı, rüşeyim diski və yumurta sarısı ki, burada qidalı maddələr olur, vitaminlər, zülallar, yağlar və s. Eyni zamanda xalazaları görürük və bu xalazaların da funksiyası rüşeyim diskini istilik gələn tərəfə doğru yönləndirməkdir. Və hava kamerası görürük eyni zamanda burada. Onu da qeyd edeyim ki, bəzən biz yumurtanı, bu əlavə məlumat kimi deyirəm, yumurtanı yuyub soyuducuya qoyuruq, amma bu fikir yanlış imiş. Nəyə görə? Çünki yumurtanın üstündəki hansı ki məsamələr var, içəridə rüşeyimin nəfəs alması üçün hər halda ora belə deyək də havanın keçməsi üçün biz yuduğumuz zaman həmin məsamələrin üstündə yəqin ki görünməz bir pərdə olur ki, onu yumuş oluruq və beləliklə bakteriyaların yumurta daxilinə keçməsinə bu şərait yaradır. Belə, ona görə də istifadə etməzdən qabaq yuyulması məsləhət görülür. Spermatozoid isə başcıq, boyuncuq və quyruqdan ibarətdir. Başcıqda biz nüvəni görürük, bu yumurta hüceyrə nüvəsi ilə birləşəcək. Akrosom görürük, Golgi kompleksinin şəkil dəyişməsindən əmələ gəlmiş burada fermentdir ki, o yumurta divarını əritmə funksiyası yerinə yetirir. Sonra boyuncuq hissədə mitoxondri görürük və həmin mitoxondri hüceyrəyə daxil olanda boyuncuq isə bilir ki, çöldə qalır. Deməli, canlılar öz anasının mitoxondrisini, yəni yumurta hüceyrənin mitoxondrisini daşımış olur. Bitkilərdə cinsi çoxalmaya gəldik. Deməli, yosunlardan başlayıq, xlamidomonada yosunundan. Burada biz xlamidomonada yosunu görürük ki, daxili möhtəviyyatı bölünüb qametlərə əmələ gətirib, o digər yosunun qameti ilə birləşərək zigot əmələ gətirdi. Zigot isə qışı keçirdərək 4 ədəd yeni yosuna başlanğıc verdi. Biz belə yaza bilərik. 2 qamet birləşdi. Onlardan bir zigot meydana gəldi. Həmin zigot qışı keçirdikdən sonra 4 xlamidomonadaya başlanğıc verdi. Deməli, xromosom dəstlərinə baxsaq, qametlər haploid xromosom, 2 qamet hərəsi NN-dirsə, N-lər birləşdi, 2N zigot və bir hüceyrədən 4 hüceyrə yaranıbsa, deməli, burada meyoz bölünmə baş verib.
2N-dən enə düşmüş olur xromosom dəstiməli yetkin xlamidomonadalar haploid xromosom dəstinə malikdirlər. Xlamidomona da haploid və əmələ gəlmiş qamet də haploid deməli. Qametlər hansı yolla əmələ gəlib? Mitoz yolu ilə əmələ gəlib. Belə məsələn testlərdə bizdən soruşulsa ki, hansı hissələr əlverişli və ya hansı hissə əlverişsiz şəraitdə meydana gəlir? Biz bilirik ki, deməli, yosunlarda cinsi çoxalma əlverişsiz şəraitdə, qeyri-cinsi əlverişli şəraitdə olur. Burada da qamet əmələ gəlmə, deməli, deyək ki, bunlara 1, 2 və 3 deyə adlandırsaq, 1 əlverişsiz şəraitdə payızda qamet verəcək, mayalanma payızda gedəcək, 2 əlverişsiz. Amma zigot qışı keçirtdi, sakitlik mərhələni keçirir və əlverişli şəraitdə bölünəcək, deməli 3 əlverişsiz şəraitdə baş verdi. Ulotriks yosunun cinsi çoxalması, yenə 2 qamet birləşdi, baxırıq ki, əmələ gəldi 1 zigot və həmin zigot, deməli, yenə qışı keçirdir. Sakitlik mərhələni 4 qamçısız spora çevrilir və bölünür daha doğrusu. Hər spordan da bir yosun cəmi 4 lotriks yosunu əmələ gəlir. Xromosom dəstinə baxsaq, yenə qamitlər haploid olur, cəmləşdi, zigot, diploid. Zigotdan 4 hüceyrə yaranıb, deməli, burada yenə meyoz bölünmə baş verib. Aha, 2N-ə düşəcək və yeni ulotriksdə, deməli, yetkin ulotriksdə haploid xromosom dəstinə malikdir. Ulotriks endi, qamit endi, deməli, burada mitoz bölünmə baş vermişdir. Yəni, hansı proses əlverişli də oldu, hansı əlverişsiz də? Qamit əmələ gəlmə, buna bir deyə əlverişsiz də oldu. Mayalanma əlverişsiz şəraitdə olur, amma ki, bölünmə isə zigotun bölünməsi 3 və buradan yeni yosunların əmələ gəlməsi əlverişli şəraitdə baş verir. Sporagirada konyugasiyadır, bundan danışdıq. Nəsil növbələşməsi, cinsi və qeyri-cinsi nəsil növbələşməsi ali sporlu bitkilərdə də rast gəlinir, yosunlarda isə porfira və laminariyada rast gəlinir. Mamırların nəsil növbələşməsinə baxsaq, deməli, bilir ki, mamırlar iki evli bitkilərdir, dişi erkək yanaşı bitir. Erkəkdə anteridida, dişidə isə arxegonidə əmələ gəlir, deməli, anteridida spermatozoid, arxegonidə yumurta hüceyrə meydana gəlir və həmin o spermatozoidlər yağış damcısının suyun və yaxud şeh damcısının iştirakı ilə arxegonidə yumurta hüceyrəni mayalandırır. Nəticədə zigot meydana gəlir, deməli, spermatozoid plus bilir ki, bunlarda erkək qamətlər qamçılı olduğu üçün spermatozoid adlandırılır, amma örtülü və çılpaq toxumda sperm adlandırılır. Onlarda qamçı yoxdur. Nəticədə zigot yarandı. Zigot üzərində ayaqcıq və qutucuq inkişaf eləyir. Qutucuq yazdım. Qutucuğun içində bilirik ki, sporlar meydana gəlir. Həmin sporlar cücərilər protonema əmələ gətirir. Protonema isə üzərinə tumurcuq və onun üstündə də mamır inkişaf eləyir yenidən. Spermatozoid N, yumurta hüceyrə N, zigot 2N, qutucuq 2N, sporun meydana gəlməsi meyoz yolla olur. Ona görə də N haploid dəst daşır, protonema N, yetkin mamır haploid xromosom dəsti daşıyır. Mamır üstündə ya spermatozoid dişidirsə, yumurta hüceyrə, erkəkdə spermatozoid meydana gəlir. Deməli, mamır N-dir və qamit N-dirsə, deməli, qamitlər mitoz yolla əmələ gəldi. Belə, biz bilirik ki, bunlarda cinsi və daha doğrusu sporofit və qametofit nəsil bizdən istənilir. Biz bilirik ki, mamırın özündə qametlər meydana gəlir. Deməli, mamırın özü qametofit və yaxud da ki, cinsi nəsil sayılır. Amma ki, qutucuğun içində spor əmələ gəldiyi üçün bu sporu fit nəsil və ya qeyri-cinsi nəsil hesab olunur. Mamırda baxırıq ki, cinsi ilə qeyri-cinsi nəsil növbələşir. Amma qıcıda isə baxacaq ki, qeyri-cinsi ilə cinsi növbələşir.
Bundan başqa nə qeyd eləyəcəm? Hə, dişi mamırın üstündə həm qamit əmələ gəlir, həm də qutucuğu daşıyır. Deməli, dişi nəsli, dişi mamır hər iki nəsli öz üstündə daşıya bilər, amma bilavasitə özü cinsi nəsildir. Qıcı kimlərin çoxalması. Qıcıların yarpaqlarında bir iki sporlar əmələ gəlir və həmin sporlar torpağa düşüb cücərərək protal əmələ gətirir. Protalın torpağa sıxılmış alt səthində qamitlər meydana gəlir, anteridi də spermatozoidlər, arxeogoni də yumurta hüceyrəvi. Yenə suyun iştirakı ilə spermatozoid yumurta hüceyrəni mayalandırır və nəticədə zigot meydana gəlir ki, bundan cücərti və yeni qıcı inkişaf edir. Yenə deməli, spermatozoid plus yumurta hüceyrə əmələ gəldi, zigot. Zigotdan qıcı inkişaf elədi, qıcının yarpağın altında sporlar meydana gəldi və spordan protal inkişaf elədi. Protalın baxdıq ki, alt hissəsində yenə qamitlər meydana gəldi bu şəkildə göstərək. Bilirik ki, qıcının protalı iki cinslidir. Ona görə onun protalında həm dişi, həm erkək cinsi hüceyrə əmələ gəlir. Amma planlarda və qatır quyruqlarda isə protallar bir cinslidir. Sonra xromosom dəstlərinə baxsaq, N, N, zigot 2N, qıcının özü 2N, spor N və protal N. Spor əmələ gəlmə meyoz yolla baş verdi. Deməli, protalın üstündə isə qamitlər mitoz yolla əmələ gəldi. Burada baxırıq ki, spor qıcının yarpağının altında əmələ gəldi. Deməli, qıcının özü qeyri cinsi və ya sporofit nəsil. Amma ki, protalı isə cinsi nəsildir və yaxud da ki, qametofit nəsil. Protalın ömrü qıcıya nisbətən azdır, bilir ki, qıcı çox illikdir. Protal isə qıcı əmələ gələndə artıq məhv olacaq. Çünki onun ehtiyat qıda maddələrini qıcı istifadə edir, yəni inkişafda olan qıcı istifadə edir. Onu da deyim ki, məsələn, bizdən soruşsa ki, hansı bitkinin yarpağı həm haploid, həm diploid xromosom dəstinə malik ola bilər bu qıcı kimiləri? Çünki qıcıların yarpaqları normalda diploid, amma spor əmələ gələndə meyoz keçirərək haploid xromosom dəstinə malik olmuş oldu. İki qat mayalanma artıq bilirik ki, örtülü toxumlularda baş verən prosesdir bu. Onu da qeyd edeyim ki, çılpaq toxumlarda da bilirik ki, mayalama baş verir və onlarda ilk dəfə yumurtacıq, ilk dəfə tozcuq borusu meydana gəlir. Onlarda mayalamada sadəcə iki hüceyrə iştirak edir, sperm və yumurta hüceyrə. Amma ki, onlarda endosperm var, amma onların endospermi sadəcə haploid xromosom dəstinə malik olur. İki qat mayalanma, deməli, baxırıq tozcuq borusunun tozluğun içərisində hüceyrələr mitoz keçirir və mitoz bölünmələr keçirərək, deməli, çoxlu ana hüceyrələr meydana gəlir. Həmin o ana hüceyrələr başlayırlar meyoz bölünmə keçirtməyə. Bu meyoz 1 olsun və meyoz 2. Nəticədə 4 hüceyrə meydana gəldi. Bunlar əslində eyni ölçülü olmalıydı. İndi məndə biraz fərqli oldu. Eyni ölçülü 4 hüceyrə meydana gəlir və bunlar adlanır mikrosporlar. Həmin bu mikrosporların hər birisi çevrilir tozcuğa, tozcuq dənəsinə. Onlar da tozlanmada iştirak edə bilərlər və həmin mikrosporların və ya tozcuq dənələrinin nüvələri, bilir ki, bu tozcuq dənəsi dişicinin ağızcığına düşəndə cücərəcək. Bu deyək ki, dişicik olsun. Dişicinin ağızcığına düşəndə cücərəcək və tozcuq borusu əmələ gətirir. Və onun nüvəsi isə mitoz bölünmə keçirərək iki deməli nüvə əmələ gətirir. İri girdə olan generativ və ensiz uzunsov olan vegetativ nüvə. Və bilirik ki, generativ nüvə özü də bölünür. Mitoz yoluna 2 ədəd boruda, 2 ədəd sperm.
2 ədəd 2 spermə başlanğıc verir. Bu bölünmələr yenə mitoz yolla baş verəcək. Yumurtacığın içərisində hansı proseslər baş verir? Yumurtacıqda yenə mitoz bölünmələr gedir, çoxlu ana hüceyrələr meydana gəlir və eyni heyvanlardakı kimi həmin o ana hüceyrələrdə mitoz bölünmə baş verərək kiçik və bir iri hüceyrə, həmin hüceyrələr yenə mitoz bölünmə keçirdir. Yenə biz heyvanlarda baxmışdıq ki, erkəklərdə bir hüceyrədən 4 hüceyrə eyni ölçülü, 4-ü də qamet, burada mikrospor adlandırırıq. Onlar tozcuğa çevrildi və tozcuğun içində generativ növə mitoz keçirdərək spermlərə başlanğıc verdi. Dişidə isə bir hüceyrədən yenə 4 hüceyrə əmələ gəldi, amma bu 3 hüceyrə mayalamada iştirak etmir və yalnız bir deməli makrospor meydana gəlir. Makrospor. Bu hələ ki yumurta hüceyrə demək deyil. Makrospor böyüyərək ruşeyim kisəsi əmələ gətirir yumurtacığın içərisində. Burada deyək yumurtacıq var. Ruşeyim kisəsi əmələ gətirir. Onun nüvəsi mitoz bölünmələr keçirdir. Bu deyək onun nüvəsidir. Nüvəni kənarlaşdırın. Bu deyək onun nüvəsidir və mitoz bölünmələr keçirir. Bu nüvələr kitablarda qeyd olunur ki, bunlar xüsusi qidalı maddə ilə əhatə olunaraq hüceyrələrə çevrilir və mitoz keçirtsin. 1, 2, deməli 3 ardıcıl proses olaraq mitoz bölünmə gedir. 7 dənə cəmi mitoz keçirdəcək. Aha, 1 mitoz, 2, 3, 4, 5, 6, 7 dənə mitoz keçirdi. Nəticədə 8 hüceyrə meydana gəldi. Deməli, biz bizə desə ki, bir toxumun əmələ gəlməsi zamanı və yaxud da bir mayalanma zamanı ruşeyim kisəsində neçə mitoz getdi? 7, daha doğrusu əslində mitoz sayı bəlkə də çoxdur, amma ki, bu 8 hüceyrənin əmələ gəlməsi üçün 7 mitoz bölünmə baş verir. Adətən məsələlərdə bundan istifadə olunur. 7 mitoz və 8 hüceyrə əmələ gəlir. Sonra isə həmin bu 8 hüceyrə 4-4 qütblərdə düzülür. İkisi mərkəzə gələrək birləşir və mərkəzi hüceyrə adlandırılır. Biz xromosom dəstlərinə də burada baxsaq, məsələn, erkəkdən ilə başlayaq. Deyək ki, bunun xromosom dəsti 2N-dirsə, meyoz keçirəndən sonra hər birisi N xromosom dəstinə malik olur və bundan sonra nüvələr mitozla bölündüyü üçün elə spermlər N xromosom dəstinə malik olacaqlar. Dişidə də ana hüceyrə 2N-dirsə, deməli, meyoz keçirtdi və N xromosom dəstinə malik oldular. Hüceyrə özü endi nüvəsi də N xromosom dəsti olacaq. Ona görə həmin bu yeni yaranmış hüceyrələr də hansı ki nüvə çevrilmişdi hüceyrəyə. Bunlar da, deməli, N xromosom dəsti. Çünki burada mitoz bölünmə baş verib. Ona görə hər birisi N xromosom dəsti daşıyacaq. Bunlar N isə 2 dənə N birləşdi. Mərkəzi hüceyrə 2N oldu. Bunu silək. Bir dəqiqə. Aha. Bu hüceyrələri silək. Və hüceyrələrin birisi böyüyərək yumurta hüceyrəyə çevrildi. Yumurta hüceyrədə endi bunlar hər birisi bayaq baxmışdıq ki, N xromosom dəstinə malikdilər. Bilirik ki, spermlər ruşeyim kisəsinə daxil olduqdan sonra ruşeyim kisəsində xüsusi hüceyrələr var ki, onlar tozcuq borusunu deşirlər və beləliklə tozcuq borusu içərisindəki spermlər daxil olur ruşeyim kisəsinə. Spermlərin birisi birləşir yumurta hüceyrə ilə, nəticədə bilirik ki, zigot meydana gəlir, o da ruşeyimə çevrilir. Digər spermi isə mərkəzi hüceyrə ilə birləşir, o da endospermə başlanğıc verir. Deməli, mayalamada 4 hüceyrə iştirak elədi,
4 hüceyrə. Həmin hüceyrələrin deməli mayalanmada 4 hüceyrə iştirak elədi. Bu 4 hüceyrənin 3-ü qametdir. Hansılardır onlar? İkisi sperm, yumurta hüceyrə. Mərkəzi hüceyrə qamet deyil. Ona görə də mərkəzi hüceyrəni çıxırıq. Bir mərkəzi hüceyrə. Bundan başqa nə qeyd eləyəcəm? Aha, hansı hüceyrələr ananın, hansı hüceyrələr atanın xüsusiyyətini daşıyır və ya hər ikisinin? Biz bilirik ki, məsələn, bizdən soruşa bilər ki, meyvə yanlığı və yaxud da ki, toxum qabığı. Bilirik ki, məsələn, bunları elə yazaq. Meyvə yanlığı və yaxud da ki, toxum qabığı. Bunlar dişidən əmələ gəlir. Meyvə yanlığı yumurtalıqdan, yumurtalığın divarından, toxum qabığı yumurtacıq divarından və yaxud meyvənin şirəliləti soruşa bilərdi. Bunlar ananın yalnız, ananın xüsusiyyətini və yaxud da saplaq, yalnız ananın xüsusiyyətini daşıyır. Amma ki, zigotla və yaxud ruşeylə endosperm isə mayalama nəticəsində meydana gəldiyi üçün həm ana, həm atanın xüsusiyyətini daşıyacaq. Bundan başqa da, onu da qeyd edeyim, burada boş yerim var, aha. Deməli, onu da qeyd edeyim ki, qametlərin xromosom dəsti bərabərdir, hər zaman bitkinin, dişi erkək bitki fərqi yoxdur, xromosom sayını yarı böləcəyik. Amma ki, mərkəzi hüceyrənin xromosom dəsti hər zaman bitkinin xromosom dəsti, ana bitkinin xromosom dəsti nədirsə, həmin o xromosom dəstini daşıyır. Məsələn, bitki 16, diploid dəst 16, deməli, mərkəzi hüceyrə ilə 16 olacaq. Amma ki, yumurta hüceyrə 8, spermatozoid və ya sperm 8. Bitki, məsələn, 42 xromosom daşıyırsa, diploid dəsti, mərkəzi hüceyrə ilə avtomatik 42 olacaq, yumurta hüceyrə 21 ya da sperm 21 xromosom daşımış olacaq. Aha, buna aid nümunə məsələ, deməli, diploid xromosom dəstinə malik günə baxan bitkisində ruşey mayalamadan bilavasitə əvvəl, normalda mayalamadan əvvəl 8 hüceyrə olursa, nüvələrin xromosom dəsti cəmi 80-in olmuşdur. Burada elə biz 8 dəst N. Elə 8-indir cəmi və yaxud da bilavasitə əvvəl dediyi üçün ikisini birləşdirib mərkəzi hüceyrə kimi qeyd eləyəcək. Burada dəyişiklik baş vermir, yenə xromosom dəsti ilə 8-in olacaq. Deməli, bir toxumun meydana gəlmə və yaxud da bir çiçəyin tozlanmasında, mayalanmasında. Burada günə baxan qeyd eləməsində də önəm var. Burada məsələn, hər hansı çox toxumlu bitki deyə bilməzdi. Çünki orada uji yumurtacıq sayı çoxdur və ona görə də bir çiçəyin tozlanmasını qeyd eləyə bilməz. Deməli, bir toxumlu olduğu üçün də dediyim ki, burada elə biz avtomatik bir çiçəkdə 8 endisə ruşeyin kisəsində hüceyrə sayı, X çiçəkdə 80-in, buradan 80-i 8-ə böldük, oldu 10 dənə çiçək. Aha, deyir ki, mayalamadan içə qamet iştirak eləyər. Bayaq da baxdıq ki, bir çiçəyin tozlanması, mayalanmasında 3 qamet, 2 sperm, 1 yumurta hüceyrə iştirak elədi. 10 dənəsində 30 dənə iştirak eləmiş oldu. Növbəti məsələ isə qametogenezə aid məsələdir. Kərtənkələnin yetişmə zonasında 16 hüceyrəli qütblərə bir xromatidli xromosom çəkilib, əmələ gələn qametlərin hamısı eyni cinsiyyət xromosomu daşıyırsa, bu zonanın sonunda neçə qamet alınmış və neçə yönəlci cisimcikdə cinsiyyət xromosomu qametdə olduğu kimidir. Deməli, burada bir xromatidli xromosomlar qütbə çəkilib, harda? Meyoz 2-də. Meyoz 2 iki hüceyrədə baş verir. Meyoz 1 bir hüceyrədə olur, hansı ki, bir dəqiqə mən bunu şəkil üzərində göstərim. Burada deyil meyozu, mən başqa dərsdə izah eləmişəm. Deyək ki, burada göstərim. Məsələn, burada hüceyrə meyoza daxil olur və meyoz nəticəsində iki hüceyrə, meyoz 1-in sonunda iki hüceyrə meydana gəlir. Həmin o iki hüceyrədə meyoz 2 prosesi gedir və nəticə olaraq onlar da iki yeni hüceyrəyə çevrilirlər.
Bu hüceyrədə meyoz bir prosesi gedir, nəticədə bu hüceyrə iki hüceyrəyə çevrilir. Bu iki hüceyrədə meyoz iki prosesi gedir və nəticədə dörd hüceyrə meydana gəlmiş oldu. Yəni ki, deməli, bir xromatidli xromosomun qütbə çəkilməsi meyoz 2-də oldu. Meyoz 2 iki hüceyrədə baş verdi. Deməli, iki hüceyrədə qütbə bir xromatidli xromosom çəkildi. Nəticədə 8, daha doğrusu, nəticədə 4 hüceyrə yarandısa, 16 hüceyrədə qütbə bir xromatidli xromosom çəkiləndi, X hüceyrə yarandı. Bunlar getdi 8-i, 4-ə, 32 dənə burada hüceyrə meydana gəldi. Əgər bu erkək olsaydı, hamısı qamet olacaqdı. Amma bu dişi olduğu üçün, deməli, bəli, yumurtalıqdır. Dişi olduğu üçün bilirik ki, dişilərdə 4 hüceyrədən biri qamet olur. 32-nin 4-dən biri qametdirsə, yəni 8-i qametdir, yerdə qalan 24 dənəsi isə yönəldici cisimcikdir. İndi bizə deyir ki, deməli, neçə qamet almış? Deməli, qamet 8-dir və həmin qametlə bərabər eyni xromosomu neçə hüceyrə daşıyır? Aha. Buna baxaq, deməli, normalda hüceyrə XY xromosom dəsti daşıyırsa, heteroqametdirsə, burada qametin X və ya Y daşıması mümkün haldır. Ona görə hər iki halı biz dəyərləndirək. Qamet X daşıyandı, onunla bərabər bir yönəlci cisim X daşıyır, iki yönəlci cisim isə Y daşıyır. Amma ki, qamet Y daşıyarsa, deməli, qamet Y daşdı, onunla bərabər bir yönəlci cisim Y, digər yönəlci cisimcikləri isə X daşımış olur. Deməli, qamet X daşıyan halda onunla bərabər bir yönəlci cisim də X daşıyır. 8 dənə qametimiz varsa və hamısı X daşıyırsa, burada şərtdə belə deyir ki, deməli, eyni hamısı, əmələ gələn qametlərin hamısı eyni cinsiyyət daşıyır. Deyək ki, X daşıyır. Y da ola bilər, fərqi yoxdur, biz birin üzərindən gedək. Hamısı eyni daşıyırsa, onunla bərabər, deməli, onun sayı qədər yönəlici cisimdə eyni xromosomu daşıyacaq. Aha, deməli, 8 dənə qamet əmələ gəlib və onunla və onun sayı qədər də yönəlici cisim və yaxud da Y daşısaydı da onun sayı qədər yönəlici cisim eyni xromosom daşıyacaqdı. Ona görə A bəndi oldu. Aha, növbəti iki qat mayalamaya aid çiçəkli bitki iki qat mayalama zamanı mayalamada bilavasitə iştirak edən hüceyrələrin xromosom sayı cəmi 77-dir. Aha, mayalamada iştirak edən hüceyrələri yazaq. Sperm plus sperm, çünki iki sperm iştirak edir, bir yumurta hüceyrə iştirak edir və bir mərkəzi hüceyrə iştirak edir. Baxın, burada qametlər demir, hüceyrələr dediyi üçün biz mərkəzi hüceyrəni də qeyd edirik. Bərabərdir 77-dir. Yumurta hüceyrə 21-dir, deməli, mərkəzi hüceyrə 42-dir. Ata-ananın diploid xromosom dəsti, bunlar da X götürsək, deməli, 63, 2 X bərabərdir. 77-dən 63 çıxdıq. 14. X-ımız isə 7 olmuş olur. Bizdən diploid dəst soruşduğu üçün, deməli, 14 və ananın diploid dəsti isə 42-dir. Deməli, bu da 42 olmuş olacaq Y variantı. Aha, ontogenezə gəldi. Ontogenez bir ki, embrional və post-embrional mərhələdən ibarətdir. Embrional bətin daxili inkişafdır və yaxud da ki, yumurta daxilində inkişafdır. Mayalanma anında başlayır, doğulanda başa çatır. Doğulandan sonra isə post-embrional mərhələ başlayır. Post-embrional mərhələ bilir ki, düzünə və dolayı olaraq iki qrupa bölünür. Əgər dünyaya gələn canlı yetkin fərdə oxşuyursa, deməli, düzünə inkişafdır. Əgər bilirik ki, sürfə mərhələsi keçirirsə, bu dolayı inkişafdır. Bu, suda qurda yaşayanlarda, deməli, buğum ayaqlılardan həşəratlar sinfində, mollüsklarda, deməli, biz buna rast gəlirik ki, onlarda sürfə mərhələsi var. Və yaxud da ki, yastı qurtlarda biz bilirik ki, biz zoologiyada hər bölməni öyrəndikcə orada qeyd olunur ki, düzünə inkişaf eləyir, yoxsa dolayı yolla inkişaf eləyir. Aha. Prostaglandin maddəsi nədir? Bu yenə 9-cu sinif kitabımızda qeyd olun. Diqqət çəkmək üçün həmin maddənin adını yazdım. Bəzi növ qurbağalar bilir ki, mayalanmış yumurtalarını mədəyə ötürür və həmin yumurtaların mədə şirəsinin təsirindən qorunması üçün bu maddə ilə, prostaglandin maddəsi ilə əhatə olunur.
Embrional dövr mayalanma anından başladı və bir iki zigot mitoz bölünmə ilə parçalanmalar keçirir. Bölünmələr deyək, buna parçalanma mərhələsi də deyilir. Deməli, parçalanma mərhələsi. Parçalanma mərhələsindən sonra bu şəkildə morula əmələ gəlir ki, deməli, parçalanmadan sonra morula. Sonra isə parçalanma mərhələsində də biz bilirik ki, zigot ilk bölümü olaraq uzunluğuna bölünür, iki blastomer əmələ gətirir. Blastomerlərin ölçüsü böyümür, yenə uzunluğuna bölünmə 4 blastomer əmələ gətirir, sonra eninə bölünmə 8 blastomer. Bundan sonra növbələşərək eninə uzunluğuna növbələşir 16 və eninə 32 və s. bu şəkildə növbələşilir. Bizdən məsələn desək ki, bu tip məsələlərdə nə soruşula bilər? Deyir ki, 32 blastomer əmələ gəlmişdir. Neçə blastomer eninə bölünməyə məruz qalıb? Baxırıq ki, eninə bölünməyə məruz qalıb 4. Eninə bölünməyə məruz qalıb, amma 32 məruz qal 16 daha doğrusu. 4 və 16 cəmi olacaq 20 blastomer, deməli eninə bölünməyə məruz qalıb. Və yaxud da ki, neçə blastomer uzunluğuna bölünmə nəticəsində əmələ gəlib. Nəticəsində, deməli, 2 blastomer, 4 və 16-cı blastomerlər. Və yaxud da ki, 32 blastomer əmələ gəlib, neçə blastomer bölünməyə məruz qalıb ümumiyyətlə. Bu zaman biz 32-dən 2 çıxacaq və yaxud neçə hüceyrə bölünməyə məruz qalıb, 32-dən bu səfər 1 çıxacaq. Çünki zigot blastomerlər deyəndə zigotu düşünmürük, amma ki, neçə hüceyrə bölünməyə məruz qalıb deyəndə 32-dən 1 çıxırıq. Aha. Amma burada onu qeyd edeyim ki, blastomerlərin sayı artdıqca ölçüləri kiçilir, amma ümumi zigot ölçüsü dəyişilmir. Çünki blastomerlərin deməli ölçüləri kiçilir hər dəfə bölündükcə. Aha, parçalanma morula, sonra blastula, artıq bunun içərisində boşluq var və kənarlarda hüceyrə təbəqələşib. Deməli, blastula. Blastulan içərisindəki başlıq blastosel adlanır. Sonra isə həmin o blastulanın, deməli, həmin deyək ki, hüceyrələr içəri doğru çökməyə başladı və beləliklə gastrula mərhələsi meydana gəldi və iki təbəqədə hüceyrələri biz görürük. Gastrula. Gastrula mərhələdə ilk dəfə biz bağırsaq boşluğuna rast gəlmiş oluruq ki, ilk ağız, ilk bağırsaq boşluğu. Bağırsaq boşluqlarda və süngərlərdə bu mərhələdə onların inkişafı başa çatır və onlarda orqan ixtisaslaşması, toxuma ixtisaslaşması yoxdur. Sonrakı mərhələ isə neyrula mərhələsidir. Neyrula orqanogenez də adlandırılır, çünki artıq burada orqanlar formalaşır. Hətta bizdə qeyd olunur ki, İnsanda 3 aylığında bütün orqanlar formalaşmış olur. Neyrula mərhələsində sinir lövhəsi və sinir borusu, mezoderma, sonra isə xorda inkişaf edir. Ruşeyin vərəqlərinə ektoderma, endoderma və mezoderma, ruşeyin vərəqlərinə bilir ki, orqanlar əmələ gəlir. İndi baxarıq onlara. Aha, hansı canlılarda yumurta tam, natamam bölünür? Yumurta sarısı az olanlar, dərisi tikanlılarda, neştərçə və ali məməlilərdə tam və bərabər bölünmə gedir. Qurbağa və tritonlarda tam bölünmə getsə də yumurta hüceyrə, amma ki, blastomerlər müxtəlif ölçülü olur. Əksər sürünənlərdə və quşlarda yumurta qoyan ilk məməlilərdə bilir ki, yumurta sarısı çox olduğu üçün onlarda sadəcə ruşeyin diski bölünür, yəni natamam bölünmə baş verir. Aha, ruşeyin vərəqlərindən hansı orqanlar meydana gəlir? Ektodermadan bilir ki, sinir borusu, dərin epidermisi, epidermis törəmələri, duyğu reseptorları, minaqatı və ağız, burun və anuson epitelisi meydana gəlir. Mezodermadan birləşdirici toxuma, sümüklər, bağlar, qan damarları, cinsiyyət sistemi, limfa, derma, yenə dərinin pikatı, qarının örtüyü, periton, böyrəklər və əzələlər meydana gəldi. Baxırıq ki, mezodermadan daha çox orqan meydana gəlir. Endodermadan xorda, həzm kanalının epitelisi, nəfəs borusu, bronx və ağciyərin örtüyü, epitelisi, qaraciyər, mədəaltı vəzi, sidik kisəsinin epitelisi, qalxana bənzər vəzi meydana gəldi. Aha, epiteli toxuması ümumiyyətlə, deməli, digər hər üç, deməli, ruşeyin vərəqindən əmələ gəlmiş, baxırıq ki, toxumadır.
Bu şəkil də keçən il abituriyentlərə sual olaraq gəlmişdi. Yenidən tam xatırlamıram, qəbul sualı idi yoxsa ki, sınaqlarda gəlmişdi. Böyük ehtimal sınaqlarda gəlmişdi. Yenidən tam xatırlamıram. Deməli, burada biz nə görürük? Aparılan təcrübələrə görə xordallarda rüşeymin bel tərəfində olan ektoderma qatı götürüləndə embriyonda sinir sistemi inkişaf eləmir. Yenə həmin o ektodermanı dəymədən saxlayırıq. Onun altındakı mezodermanı çıxartsaq, bu zaman sinir sistemi inkişaf etmir. Və çıxarılan mezodermanı başqa bir rüşeymdə qarın tərəfdən deməli ektodermanı götürüb mezodermanın yerinə yerləşdirsək, deməli baxırıq ki, burada iki sinir borusu, həm bel tərəfdə sinir borusu inkişaf edir, həm qarın tərəfdə sinir borusu inkişaf edir. Belə. Bu qədər, sağ olun.